Bugündən etibarən restoranlar öz qapılarını insanların üzərinə açdı və pandemiya dönəmində bugündən etibarən ilk toylar keçirilir. Qeyd edim ki, toylar portaldan qeydiyyatdan keçən toyların keçirilməsinə icazə verilir və Nazirlər Kabinetinin vafiq qaydalarına əməl etməklə toyların keçirilməsinə icazə verilir. Qeyd edim ki, 50 nəfərdən 150 nəfərə qədər olan toylarda COVID pasportu və sertifikat mütləq qaydada sağlamlıq haqqında sertifikat tələb olunur və bu zaman tibbi maskaların istifadəsi məcburi deyil. Amma 50 nəfərə qədər keçirilən toylarda isə COVID pasportu və sertifikat tələb olunmur və buna görə də tibbi maskaların istifadəsi mütləq qaydada olmalıdır. Onu da qeyd edim ki, bugündən etibarən monitorinqlərin keçirilməsinə start verilib və monitorinqləri Daxili İşlər Nazirliyi, Azərbaycan Qida Təhlükəsizliyi Agentliyi həyata keçirirlər. Monitorinqlərin keçirilməsində əsas məqsəd şadlıq saraylarında normalara əməl olunmasına, COVID-19 pasportunun yoxlanması, eləcə də qoyulan digər tələblərə riayət olunmasına nəzarət etməkdir. Nəfərdən 150 nəfərə qədər, hansı ki, indi dayandığımız məkan var, toy mərasiminin keçirilməsi bugün nəzərdə tutulub və bura biz baxış keçirdik. Burada mövcud norma və qaydaların necə tənzimlənməsi, necə həyata keçirilməsi, işçi heyətinin, xidmət personalının norma və qaydalara necə riayət edib etməməsi yerində yoxlanıldı, baxıldı və bu tədbirlər bütün Respublika ərazisində fəaliyyətinə icazə verilən bütün ictimai yaşayış obyektlərində keçirilir. Və bu tədbirin keçirilməsinə saatlar qalıb, ancaq tədbir ərzində, yəni toy mərasimi başlayandan sonra aidiyyəti qurumlar, eləcə də Daxili İşlər Nazirliyinin əməkdaşları tərəfindən toy keçirilən ünvanlara vaxtaşırı, baxışlar və qəfləti yoxlamalar ola bilər. Monitoring zamanı bildirildi ki, toy keçirilən zalın ölçüsü və sıxlıq tutumu mütləq nəzərə alınmalıdır. Burada əsas məsələlərdən biri sıxlıq normalarının gözlənilməsidir. Şadlıq sarayları Nazirlər Kabinetinin 237 nömrəli qərarı ilə müəyyən edilmiş sıxlıq normalarına riayət etməlidirlər və adam başına düşən sıxlıq normaları yerlərdə tənzimlənməlidir. Belə ki, şadlıq saraylarında 100 nəfərə qədər olan belə deyək ki, qonaq üçün 5,8 kvadrat metr nəzərdə tutulmuşdur. 100 nəfərdən daha artıq nəfər sayı ilə əlaqədar olaraqsa 4,4 kvadrat metr nəzərdə tutulmuşdur. Odur ki, ictimai yaşa məsələləri, şənlik mərasimi keçiriləcək məkanlar və həmin məsələlərin sahibləri sıxlıq normalarına ciddi şəkildə əməl etmələri və qonaq sayılarını ona uyğun olaraq sifarişləri qəbul etməli və aidiyyəti üzrə müvafiq portala daxil etməlidir. Sahibkarlar şənlik mərasimlərinin keçirilməsində toy sahibləri ilə əvvəldən aralarında imzaladıqları iltizam aktına əsasən məsuliyyət daşıyırlar. Əksər restoranlar da toylarla bağlı hazırlıqlarını öncədən görüblər. Çünki iltizam müqaviləsi ilə onlar yeni qaydada pandemiya şərtləri altında şənliklərin keçirilməsində məsuliyyət daşıyırlar. İşçilərin hardasa 90% vaksin pasportu alıb, azından birinci dəfə, yəni birinci vaksinasiya olunublar. Stollar arasındakı məsafə, stollar arasındakı məsafə heç mənim xüsusi təqdimatıma ehtiyac yoxdur. Özünüz halda görürsünüz, baxırsınız ki, yəni hamısı qaydalara, demək ki, stollar arasındakı məsafə minimum 2 metrdir, stollar arasında məsafə 1 metrdir. Yəni hər stol arxasında 6 dənə stol qoyulub, yəni onun artıq qonaq yerləşdirilməyəcək. Bu da daha çox sıx təmasların qarşısını almaq məqsədi ilə daşıyır. Və gördüyünüz kimi girişdə dezinfeksiya edici belə deyək məhsullarla təmin olunub. Mövcud norma və qaydalar istər həyət evlərində təşkil olunan, istərsə də restoranlarda keçirilən şənliklərin hamısına eyni qaydada şamil olunur. Qeyd edək ki, İnzibati Xətalar Məcəlləsinə əsasən epidemiya əleyhinə rejimin, sanitar gigiyena və karantin rejimlərinin pozulmasına görə fiziki şəxslər 200 manatdan 400 manata dək, vəzifəli şəxslər 4000 manatdan 5000 manata dək məbləğdə cərimə edilir. Yaxud işin hallarına görə xətanı törədənin şəxsiyyəti nəzərə alınmaqla bir aya dək müddətə inzibati həbs tətbiq olunur. Hüquqi şəxslər 5000 manatdan 11000 manata dək məbləğdə cərimə edilir.